Sual verilir ki, paxıllıq hissindən necə uzaqlaşa bilərik? Yəni insan bunun haqqında oxuyarsa, bu barədə dərslər var. Onları dinləyərsə, inşallah o səbəb olar. Və əsasən də məsələn insan bilməlidir ki, paxıllıq və ya həsəd aparmaq, yəni insanın Allaha etiraz etməsidir. Yəni həsəd edən, aparan insan, yəni Allahın bölgüsünə etiraz edir. Yəni Allaha elə bir ki deyir ki, sən düz bölmürsən. Yəni ona verməli değildin, mənə verməli idin. Yəni insan bunu nə qədər ağır olmasını yəni dərk edə bilər. Yəni bunu anlayarsa, yəni etiraz edir. Yəni həsəd aparan insan Allah Teala atahsulunannas ala ma atahumullah min fadli. Yəni siz Allah Teala'nın öz lütfündən insanlara bəxş etdiyinə görə həsəd mi aparırsınız? Yəni Allah Teala'nın bölgüsüdür. Yəni Allah Teala bu insanları bu cür bölməklə imtahana çəkir. Burada imtihan vardır. Və cəalnə ba'dakum li ba'din fitnətən atasbirun, siz bəzinizi digərinizə bir imtihan etdik, səbr edirsiniz mi? Varlı kasıbla kasıb, varlı ilə sağlam, xəstə ilə xəstə sağlamla, yəni qarşılıqlı imtahandadırlar və ona görə yəni insan bunu düzgün qarşılamalıdır. Əgər insan sıxıntıdadırsa, bilməlidir ki, burada da onun üçün yəni bir xeyir vardır. Yəni bu sənin halını bilən bir həkim tərəfindən gələn bir dərmandır bu sıxıntı, bu bəla və onu yəni qusaraq o dərmanın təsirini itirmə. Yəni qusaraq sən onu qəbul etməlisən ki, onun sənə faydası olsun və sənin halını bilən Arhamurrahimin tərəfindən göndərilən bir dərmandır və insan da bilməlidir burada xeyirlər var. Və ona görə insan bunun zərərlərini bilərsə, həsəddən uzaq olmasına səbəb olur. Və bəzən də olur ki, həsəd aparan insan özü də bilmədən özünə bir bəla istəmiş olur. Məsələn, Allah Teala dünya malını sevdiyinə də verir, sevmədiyinə də verir. İmanı isə sevdiyi quluna verir. Bəzən olur ki, Allah Teala dünya malını qulun əzabını artırmaq üçün verir. Allah Teala bir kimsəyə onun bəlasını, əzabını artırmaq üçün dünya malını verib, amma bu həsəd aparan insan isə istəyir ki, onda olan mal ondan itərək onun özünə gəlsin. Deməli, o özü də bilmədən özünə bir bəla, əzab istəmiş olur. Ona görə insan bu mənaları bilərsə, həsəddən uzaq olmasına səbəb olur. Həmçinin dua, yəni Allah Teala'dan qəlbinin islahı üçün yəni yardım istəməlidir ki, qəlbində başqasına qarşı həsəd olmasın.